Hər birinizə bir daha salamlar. Bu dərsimizdə ingilis dilində var və ya yox mənasına gələn ifadələrin istifadə formalarını öyrənəcəyik. Bu strukturu keçən dərsdə öyrətdiyimin fərqindəyim. Ancaq vəziyyət burasındadır ki, ingilis dilində var mənasına gələn iki fərqli ifadə vardır və bu iki varın arasında kiçik bir fərq vardır. Bir əvvəlki dərsdə öyrəndiyimiz var mənasına gələn have got, has got ifadələri sahibi bilinən bir şeydən bəhs edilərkən istifadə olunurdu. Məsələn, mənim bir maşınım var cümləsində maşının kimə aid olduğu son dərəcə barizdir hər kəsə. Bu səbəbdən bu tərz cümləni have got, has got ifadələrinin köməyi ilə düzəldəcəyik. I have got a car. Bəs qarajda bir maşın var desəydik necə olacaq? Maşına sahib olan mübtəda olaraq nə istifadə edəcəyik? Gördüyünüz kimi, mübtədamızı tapmaq xeyli çətindir. Cümləmizdə qaraj bir maşına sahib olmayacağı üçün, demək ki, burada yanlış gedən bir şey var. Eyni zamanda, qarajın burada yer zərfində çıxış etdiyini də unutmayaq. O zaman elə bir ifadə olsun ki, bu tərz cümlələrdə mübtədanın boşluğunu onunla bağlayaq. Bu səbəbdən ingilislər nə deyərik, nə deyərik deyə düşünərkən deriz demək ağıllarına gəlmiş olsa gərək. Maşının sahibi müəyyən olmadığı üçün əvvəlcə have got və has got-u cümlədən çıxartmışlar. Sonra yerinə there is əlavə etmişlər. There is a car in the garage. Ancaq nədirsə qarajın böyüklüyündən olsa gərək, digər maşınları da o qaraja yerləşdirməyə başlamışlar və bu tərz bir cümlə ortaya çıxartmışlar. There are cars in the garage. Mövcud əşya əgər təkdirsə there is, cəmdirsə there are istifadə edirik. Yox mənasını vermək üçün köməkçi feylinin sonuna not hissəciyini əlavə edirik. There is not a car in the garage. There are not cars in the garage. Qarajda bir maşın varmı və ya qarajda 20 maşın varmı? Hə və ya yox kimi sual cümlələrdə qurarkən köməkçi feyli cümlənin əvvəlinə daşıyırıq. Is there a car in the garage? Are there 20 cars in the garage? Qarajda neçə dənə maşın olduğunu bilmək istəyirsə əgər, neçə dənə mənasına gələn how many ifadəsini istifadə edə bilərik. How sual qəlibi WH kimi sual formaları ilə başladığı üçün cümlənin əvvəlinə gətirilir. How many-dən sonra əşya gətirməliyik. How many car? Buraya qədər Azərbaycan dilinə bənzəyir. How many car? Neçə dənə maşın. Ancaq indi söylədiyim qayda ilə bu bənzərlik konkret şəkildə dəyişəcək. How many-dən sonra gələn əşya daima cəm formada yazmalıyıq. How many cars? Qarajda istər bir maşın olsun, istər 20 dənə maşın olsun, biz həmişə birdən çox olma ehtimalını düşünərək bu şəkildə cümlə qurmalıyıq. Davamında da bunun bir sual cümləsi olduğunu xatırlayaraq köməkçi feyli there-dən əvvələ gətirməyə çalışaq. How many cars are there? Son olaraq da yer zərfimizi gətirə bilərik. How many cars are there in the garage? İndi isə qarajda heç maşın varmı deyə bir cümlə quraq. Bu, hə və ya yox deyə bir sual. Az əvvəl etdiyimiz hə və ya yox tərzi sual cümləsinə çox bənzəyir. O zaman o nümunənin üzərindən göstərəcəm. Is there a car in the garage? İlk etməmiz lazım gələn şey 1. Yəni E sözünü qaldırıb yerinə heç mənasına gələn any ifadəsini əlavə etmək. Is there any car in the garage? Ancaq iş təkcə bununla bitmir. Bəzi təhsil videolarında bu tərz cümlə forması düzgün olmuş kimi göstərilsə də, əslində çox səhvdir. In ifadəsində də how many kimi ardından gələn əşyanı cəm etmək kimi bir xüsusiyyəti var. Yəni, ilk olaraq bu düzəltməni etməmiz lazım gəlir. İngilis dili qaydalı bir dil. Əşyanı cəm edib də köməkçi feyli tək qoymaq olmaz. Bu səbəbdən cümləmizin son vəziyyəti bu şəkildədir. Are there any cars in the garage? İndi isə sualım gəlir. Heç ifadəsini istifadə etmədən qarajda maşın varmı deyə necə sual verərik? Are there cars in the garage? Yəqin ki, bu şəkildə bir cümlə qurdunuz. Ancaq sizdən daha fərqli və düzgün bir cavab gözləyirəm.
Is there a car in the garage? Yəqin ki, bu şəkildə də bir cümlə qurdunuz. Əlbəttə ki, yanlış. Düzgün cavabı söyləyirəm. Are there any cars in the garage? Gördüyünüz kimi, heç sözünün Azərbaycan dilində gətirmək deyə bəzən bir məcburiyyətimiz olmur. Ancaq ingilis dilində gətirmək məcburiyyətindəyik. Gətirmədiyimiz zaman əşyanı tək başına qoymuş oluruq. Və bu da ki, o qədər də düzgün istifadə forması deyil. Əlbəttə ki, bu cümləni bu şəkildə də qurmaq mümkün. Is there a car in the garage? Burada da müəyyənsizlik mənasını qatan E ifadəsi ilə də eyni mesajı vermiş oluruq. Gəlin, indi isə bu suala bir cavab verək və qarajda maşın yox deyək. There aren't any cars in the garage. Və ya There isn't any car in the garage. Birinci cümlədə any ifadəsini yenə qaydamızdan dolayı gətirmək məcburiyyətində qaldıq. Heç maşın olmamasına baxmayaraq, any-dən sonra gələn əşya sayıla bilən bir isimdirsə, mütləq cəm formasında olmalıdır demişdik. Any ilə verdiyimiz bu cavabı no ifadəsini verməklə də istifadə etmək mümkün. No, yox mənasının xaricində, any də olduğu kimi heç mənasında da istifadə olunur. Hətta öz içində birbaşa inkar bir məna ifadə etdiyi üçün cümləni struktur olaraq inkar etmə deyə bir məcburiyyətimiz də qalmır. Bu formada There are no cars in the garage. Gördüyünüz kimi, no ifadəsi not sözünün məsuliyyətini də özlərinə götürdü və struktur olaraq təsdiq, məna olaraq isə inkar bir məna ifadə etdi. Anydən sonra gələn bir isim sayıla biləndirsə, mütləq cəm formasında istifadə etməyimizi söyləmişdik ki, eyni qayda no istifadəsində də eynidir. Bu səfərdə cavab olaraq da qarajda bir neçə maşın var deyək. Bunun üçün bir neçə və bir az mənasına gələn some ifadəsindən istifadə edəcəyik. There are some cars in the garage. Bir neçə deyildiyində birdən daha çox maşın ağla gəldiyi üçün some-dan sonra gələn əşyanı yenə cəm formada yazdıq. Gördüyünüz kimi, təsdiq, inkar və sual olmaq üzərə 3 formada cümlə qurduq. İnkar və sual cümləsində any, təsdiq cümlədə isə some-dan istifadə etdik. Onsuz da any və some iş bölümü, yəni istifadə forması ümumiyyətlə bu şəkildədir. Və son bir qeyd. There ifadəsi yalın bir şəkildə istifadə olunduqda, yəni özündən sonra is və ya are gəlmədiyində orada mənasına gəlir. Məsələn, müəllimim oradadır deyə bir cümlə quraq. My teacher is there. Bu şəkildə istifadə olunduğunda, burada mənasına gələn here ifadəsinin tərsi olaraq da bunu istifadə edə bilərsiniz. My teacher is here. Yəni, müəllimim buradadır. İngilis dilində əşyalar sayıla bilən və sayıla bilinməyən olaraq ikiyə bölünürlər. İndiyə qədər gördüyümüz bütün əşyalar sayıla bilənlərlə olan nümunələrdir. Gələcək dərsimizdə sayıla bilməyən və dolayısıyla sonuna cəm forması gətirilməyən əşyaları öyrənəcəyik. Bəli, bu mövzu ilə əlaqəli bütün deyəcəklərim bunlardan ibarət. İndi isə gəlin, bu dərsdə əlaqəli testlərə baxaq. Cümləni ekranda gördüyünüz zaman videonu saxlayın və özünüzə 5 dəqiqə vaxt ayırın. Əgər kifayət qədər söz bazanızın olmadığını düşünürsünüzsə, sizin üçün aşağıda paylaşdığım başlanğıc səviyyədəki lüğətlərə göz gəzdirə bilərsiniz. Hazırsanız başlayaq.
videonu bəyəndiyisəniz və bu tərz videoların davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı və öyrənmək istədiyiniz mövzunu şərh bölməsinə qeyd edə bilərsiniz.